Salam, hər vaxtınız xeyir. Kanalımızın dəyərli izləyiciləri, mən Seymur Rəfiyev, hər birinizi salamlayıram. Bu günləri ibtidai sinif müəllimləri üçün müəllimlərin işə qəbul imtahanında əvvəlki illərdə istifadə olunan sual tiplərinin, Nazirlik tərəfindən e, verilmiş sualların izahını verəcəm. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahlardan xəbərdar olasınız. Keçək suallarımıza. 1-ci sual, yəni 21-ci sual riyaziyyatdan başladığına görə, 21-ci sual ilk sualımızdır. Rəqəmləri müxtəlif olan 3 müxtəlif 3 rəqəmli ədədin cəmi 2227-dir. Bu ədədlərdən kiçik ən az neçə ola bilər? 3 dənə ədəd var, 3 rəqəmli. A, B, C. Və bunların cəmi 2227-dir. Müxtəlif üç rəqəmlidir. Rəqəmləri müxtəlif olmalıdır. Ən böyüğünü tapmaq üçün, ən böyüğünü tapmaq üçün ən azı, ən kiçini tapmaq üçün ən böyükləri götürərək. Birincisi 987. -dir. Ən böyük ədədimiz bu olar, çünki rəqəmləri müxtəlif. Üzərinə gəlir. 986 Növbətə ədədimiz x olar. Və bərabərdir 2227-yə. Buradan e, bunların ikisini toplasaq olacaq 1973 + x = 2227. -də. Və x də bərabərdir 2227-dən 1973-ü çıxacaq, qalacaq 254. Cavabımız oldu 254 D variantı. Keçəy növbəti sualımıza. Növbət sualımız qabsu məsələlərinə aid olan bir sual tipidir. Deməli deyir ki bal ilə dolu qabın e, bal ilə dolu qabın bal ilə birlikdə kütləsi 12 kq. Yəni bal üzərinə qab bərabərdir 10 kq-dır. Balın 1/4 hissəsini götürdükdən sonra qalan qabla balın birlikdə çəkisi 8 kq olur. 1/4 hissəsini götürürüksə 3/4 hissəsi qalır. Yəni 3/4 bal üstə qab bərabərdir 8 kq. İndi balımız tam hissədir, 4/4-dür. Qabdan qab man qalıb gedir. 4/4-dən -də 4/3 çıxırsan, qalıb 4/1 hissə. Bal bərabərdir. Ondan da çıxarıq 8-i. 4/1 hissəsi bərabərdir 2 olan ədədi tapırıq. Bal da bərabərdir 4-ü vurarıq 2-yə, 8 kq. Bizdə də əvvəlcə qabda neçə kq bal vardı? 8 kq vardı. 2 kq da boş qabın çəkisidir. Növbəti sualımız 23-cü sualdır. Mağazada olan kartofun 8/3 hissəsinin 6/5 hissəsi satıldı. Mağazada 99 kq kartof qaldığı məlumdursa, əvvəlcə neçə kq kartof vardı? Mağazada e, deməli 8/3 hissəsinin 6/5-i satılıb. 6/5-i satılıb. Və biz buradan Bunun hissəsini tapmaq üçün 8-i 6-ya vuraırıq. E, deməli 5-i də 3-ə vuraırıq. Bu 3-lə 6 ixtisar gedəcək, burada 2 qalacaq. 2 * 8 = 16, 16-da 5. Yəni 16-da 5 hissəsi satılıb. Tam hissəmiz 16-da 16-dır. Çıxarıq 16-da 5-i, qalacaq 16-da 11. 16 da 11 hissəsi 99 kq-dır. Yazırıq 16 da 11 x = 99. X də bərabərdir burdan 99-u bularaq 16-ya, bölərək 11-ə. Burada 9 qalacaq. 9-u da 16-ya vursaq olacaq 50 e, 144 kq. Cavabımız olacaq C variantı. Keçək 24-cü suala. 24-cü sual kater məsələsinə aid olan bir sual tipidir. Deməli, axma sürəti axma sürəti 7 kilometr/saat olan çayda katerin çayın axınına qarşı olan sürəti çayın axını ilə olan sürətindən 2 dəfə azdır. K-terin çayın axın istiqamətində 3 saatda getdiyi yolun uzunluğunu tapın. Biz burada ilk öncə V bərabər V çay bərabərdir 7 km. Çayın sürəti verilib. VK-teri bilmirik amma VK x kilometrdir. Çünki buradan sürətin bilmirik. Axın ilə sürətləndiyəndə x+2 e, x+7 axın əksinə deyəndə isə x-7 İndi e, bizə deyir ki, çayın axını ilə olan sürətindən 2 dəfə azdır. Deməli, 2 vurulsun x-7 = x+7. Tənliyimizi qurduq. Burdan yazarıq 2x - 14 = x + 7. X dəyi bu tərəfə keçirsək, olacaq x = 21. Katerin sürətini tapdıq 21, çayın da sürəti 7 idi. 21-in üstünə gələr 7-ni və vurarıq 3 saata gedilən yolu. Vuraq 3-ə. 28-i də 3-ə vursaq 84 km. Deməli cavabımız A variantı. Keçəy növbəti sualımıza. Növbəti sualımız 25-ci sualdır. Ədədi 11-ə böləndə qalıq manqismət 101 qalıq isə mümkün qalıqların ən böyüyünə bərabərdir. Ağcərik biz ədədi 11-ə bölürüksə, deməli, deyək ki, n ədədimiz var. n bölünsün 11 = 101 101. Qalığısa nəçi olacaq? 10 olacaq. Çünki ədədi biz 11-ə bölürüksə, qalığımız 1 vahid kiçik ola bilər. İndi n ədədini tapmaq istəyiriksə, 11-i vurarıq 101-ə və üzərinə də 10 gələrik. Deməli n ədədimiz olacaq 1100 11 üstünə də 10 gəldik. n də bərabərdir 1121. Cavabımız olacaq B variantı. Növbəti sualımız 26-cı sualdır. Hesab əməllərinə aid olan bir sualdır. Deməli, 1867 - 894 / 3 * 304 - 46444 * 2 ifadəsini hesablayın. Biz burdan birincisi sadələşdirək bunu. Açıram mötərizəni. 18 mi 1867 - Burdakı ifadəni 894-ü 3-ə bölərik. Olacaq 298. Sonra vurulsun 304 çıxılsın 46444 vurulsun 2. Bərabərdir, bərabərdir. Təzədən e, deməli bu ifadədən bunu çıxarıq qalaca bundan e, 1867-dən 298-i çıxsaq deməli qalacaq burada 1569 vurulsun 304-ə çıxılsın 40 6444-ü də burarıq 2-yə bu da eləyəcək 92888. Bir də bunun hasilini tapaq. Bu da eləyəcək. Kalkulyatorla vurmaq lazımdır. Aha. İndi bundan çıxacağıq 92000 çıxılsın. 92888 və olacaq 38000 38000 400 384000 88 Cavabımız olacaq C variantı. Növbəti sualımız. Burada diqqətli olmaq lazımdır. Növbət sualımız 27-ci sualdır. 27-ci sualımız. Demə biz A ədədi B-dən 3 dəfə böyük, C-dən 2 dəfə kiçikdir. Mülahizəni aşağıdakılardan hansı uyğun gəlir? A ədədi B-dən 3 dəfə böyükdür. Yazarıq: A B C A ədədi B-dən 3 dəfə böyükdür. C-dən 2 dəfə kiçikdirsə. Bx olsa, bu 3x-dır. Və C-imiz isə 6x-dır. İndi bizə nə deyir? A ədədi mülahizənin doğruluğunu tapın. A = A variantında B + 3 = 2C. Bu yanlışdır. 2-ci də a bərabərdir və a bərabərdir 3 vurulsun b bərabərdir c bölünsün 2. Bəli, burada b-yə 3 dəfə, b-dən 3 dəfə çoxdur, c-dən 2 dəfə azdır. Deməli, burada b variantı bizim mülahizəmiz doğrudur. Növbəti sualımız 28-ci sualdır. 28-ci suala baxaq. Deyir ki, məktəbli oğlan 4 dəftər, 6 karandaşla cəmi 4 manat 70 qəpik, məktəbli qız isə 4 dəftər, 10 karandaşla cəmi 5 manat 70 qəpik pul xərcləmişdirsə, dəftərlərin qiymətini tapın. Birincisi oğlanı yazaq. 4 dəftər +6 karandaş = 4 manat 70 qəpi. 470 qəpi yazacağam. İşimiz rahat olsun. Qızı isə deməli 4 dəftər 10 karandaşa 5 manat 70 qəpi o deməkdir ki, 570 qəpi. İndi biz burdan ilk öncə tərəf-tərəfə silərik, çıxarırıq. 4 dəftərdən 4 dəftər çıxanda 0 qalır. 10 karandaşdan çıxıram 6 karalanışı bərabərdir. 570-dən də çıxıram 470-i. Qalır burada 4 karandaşımızın qiyməti bərabərdir 100 qəpik. Karandaşın qiyməti bərabərdir 100-ü də 4-ə bölsək 25 qəpik. Ağcəlcə karalanışı tapmışıqsa 25 qəpik. Tənliyin istənilən yerində biz tapa bilərik. Yəni burada tapaırıq, ya fərqi yoxdur. 4-ü vurarıq. Elə 4 qarandaşın qiyməti 100 qəpiyidsə, o zaman 470-dən 100-ü çıxarıq, 100-ü çıxarıq. Qalacaq, eee, deməli 4 e, 370 370 Üzrlüsən, burada deməli karandaşın qiymətini 25 qəpiy tapdıq. 25 qəpiyi burada 6 karandaşın yerinə qoyacağıq. 6-nı vurarıq 25-ə, eləcə 150 qəpiy. 150 qəpiy getdsə 470-dən 150-ni çıxaram. Qalacaq 320 qəpiy. 320 qəpiy dəftərlərin 4 dəftərin qiymətidir. 320-ni də bölsək 4-ə düşəcəyi nəcə? Deməli 80 qəpiy. 80 qəpiy. Cavabımız C variantı. Növbəti sualımız e, deməli 29-cu sual 9-cu sual deməkdir deyir ki Aylanın yaşı Nəzrinin yaşının 1/2 hissəsindən 2 vahid azdır. Aylə 8 il əvvəl Nəzrin 10 il sonra anadan olsaydı Aylanın yaşı Nəzrinin yaşından 2 vahid çox olardı. Nəzrinin yaşını tapın. Biz birinci Aylanı yazaq. Aylanı, deməli Nəzrinin yaşının 1/2 hissəsindən Nəzrinin yaşı deməli Nazrinin yaşını götürək 2x. Aylanın yaşını götürək 2x-ın 2də 1-in. Və 2 vahid azdırsa çıxaq 2. Bu da bərabərdir. Bunu həll etsək, demək olacaq nəçə? 2x - 2 - 2. O da bərabərdir bərabərdir x - 2. İndi baxaq. Sonra deyir ki, Aylanın yaşı Nəzrin yaşının yaşından 2 bayt çox olardı 10 il sonra. 10 il sonra deyirsə, yazıram bura. x - 2 üzərinə gəl 8 il əvvəl Aylanın yaşı bərabərdir Nəzrinin yaşı 2x - 10 10 il ə, sonra deyir. Üzərinə gəlsin 2. Burdan 10 - 2 - 2 üzərinə gəl 8. Bərabərdir 2x - x. x də bərabərdir burada 14. x 14dsa, Nəzrinin yaşını tapmaq üçün 14-ü 2-yə vururam, 28. Deməli cavabımız D variantı. Növbəti sualımız 30-cu sualdır. Tənliklərə aid olan bir sual tipidir. Keçək sualımıza baxaq. Burda bizdən nə soruşur? 3 * x - 7 * 4 / 5 - e, * 4 - 7 / 9 + 12 += 17. Ağər ki, bərabərləyin bu hissəsində toplama olsa, 17-dən 12-ni çıxacağıq. Qalacaq burda nə? Möhtərizələri yazıram. 3 * 3x - 7 * 4 +5 vur 4 - 7 bölünsün 9 = 17-dən çıxırıq 12-ni. Və bərabər olacaq nəcəyə? 5-a. İndi təzədən növbəti hissəyə keçəndə artıq burada 5-dir. Burada, eee, bölmə olduğuna görə 9u 5ə vuracağıq 45. Bura qədər getdi artıq işinə. Qaldı burada mötərizələri açsaq minus olacaq. Minus olduğuna görə 7 ilə 45 toplayacağıq, olacaq 52. 52. Burada artıq vurma əməlidir. Vurma olduğuna görə 52-ni bura ilə işimiz yoxdur. Bölürük 4-ə. 13. 13 E, bura qədər getdi işinə. X çəkirəm ki, qarışdırmıraq. +5dsa 13-dən 5-i çıxacağıq. Olacaq 8. Deməli bu 5 də getdi. Qaldı 4. 4-ü nəyin edir? Da buradan yazım. E, Mövtərizələr də gedib qalıb burada. 3x - 7 * 4 = 8. 8-i 4-ə böləndə olacaq 3x - 2 = -7 = 2. Çünki 8-i böləcək 4-ə. 3x = 2-nə 7-ni toplasa 9. Sonra x də bərabərdir 3. Tənliyi həll eləyin, x-i tapanda olacaq. Cavabımız C variantı. Növbəti 10 e, sualı videomuzun ikinci hissəsində olacaq. Əgər ki bu tipli videolarımız sizlər üçün yararlıdırsa, zəhmət olmasa kanalımıza abunə olun ki, videonu bəyənib şərh yazmağı unutmayın.